Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Türkiyəli turist Naxçıvanda Bayraq Müzeyində təhqirə məruz qalıb. Elif adlı Türkiyə vətəndaşı bununla bağlı görüntüləri sosial şəbəkələrdə paylaşıb. Sözügedən hadisə ilə bağlı ölçü götürülüb. Müzeyin əməkdaşı Məhərrəmli Asudə işdən çıxarılıb. Axşamaz xəbər verir ki, müğənni Nadir Qafarzadə bununla bağlı paylaşım edib. O, işdən çıxarılan qadının müdafiəsinə qalxıb. İnanmıram ki, bu hadisə Türkiyədə baş versəydi, işçini vəzifəsindən azad edərdilər. Heç vaxt. Bir də ki, bu yazıq qız turistə nə dedi ki, Naxçıvanlı Azərbaycanlı xanım, yenə bir qadın işsiz qaldı. Şəxsən mən təhqir eşitmədim. Bir də hər türk dilində danışan Türkiyə vətəndaş olana türk demək deyil, deyə Nadir paylaşımında yazıb. Ona şərh yazan müğənni Xatirə İslam isə yenə səhər-səhər əsəbləşdim sözlərini əlavə edib.